Bildiğimiz kimi bu hafta ülke için hiç de hoş olmayan gündem hadiseleriyle başladı. Mingəçevirdəki istilik elektrik stansiyasında baş vermiş qəza nəticəsində ölkəmizin enerji təchizatında ciddi problemlər yarandı. Baş verən bu olaylar cəmiyyətdə də ciddi və geniş müzakirələrə səbəb oldu. Bu məsələlərlə bağlı Ümid Partiyasının sədri İqbal Ağazadənin mövqeyini öyrənmək istərdik. Son günlər Mingəçevir istilik elektrik stansiyasında baş verən hadisə həm ölkə vətəndaşlarına, həm də hakimiyyət nümayəndələrinə ciddi şəkildə sirkələdi. Vətəndaşlar narahatçılıq, hakimiyyətdə isə bu hadisələrdən dolayı çıxan nəticələrin cəmiyyətə çatdırılması və hadisənin aradan qaldırılması baxımından. Niyə baş verdi hadisə? Bu barədə müxtəlif versiyalar irəli sürmək olar. Lakin versiya irəli sürmədən əvvəl bunu qeyd edim ki, nə olmağından asılı olmayaraq, necə baş verməsindən asılı olmayaraq, bütün məsuliyyət hakimiyyətin üzərindədir. Versiyalar barədə istintaq və komissiyanın gəldiyi nəticələrdən sonra dəqiq söz demək mümkündür. Amma hələlik cəmiyyətdə müxtəlif istiqamətdə bu səfkidə müzakirələr gedir. Buna müxtəlif rəylər və müxtəlif cür yanaşanlar olur. Mən də bir neçə versiya üzərində təbii ki düşünürəm ki bu hadisələr cəmiyyət bu qədər narahat edirsə, təbii ki, siyasi institut kimi Ümid Partiyasının da gəldiyi bir sıra qənaətlər var. Partiyanın rəhbər orqanlarında da bunu müzakirə etmişik. İlkin versiya sadə versə də ola bilər. Hakimiyyətin birinci gün dediyi kimi çox yükləmələr olub, havalar isti olub və blokda partlayış yaradı. Bu ən sadə versiyalardan biridir, lakin heç inandırıcı deyil və güman edirəm ki, istintaqın da gələcəyi qənaət bununla bağlı olacaq ki, bu inandırıcı versiya deyil, sadəcə hakimiyyət çıxış yollarından biri kimi sadə versiyanın üzərində dayanır. İkinci versiya daha ciddi versiyadır, bu təxribat versiyasıdır. Çox təəssüf ki, nə cəmiyyət, nə hökumət nümayəndələri bu istiqamətdə çox az danışdılar. Bir sıra faktlar var idi ki, bu hadisənin üst-üstə düşürdü. Birinci, hadisə baş verən gündən bir neçə saat əvvəl Azərbaycan Hazır Enerji Səhmdar Cəmiyyətinin səlahiyyətli nümayəndəsi bəyan etmişdi ki, 3-cü, 4-cü blok işə düşən andan sonra Azərbaycan özünü 100% elektrik enerjisindən təmin edəcək və saat 21:00-dan Rusiyadan enerji alınması dayandırılacaq. Xatırladım ki, elə həmin gün ilk dəfə olaraq Şahdənizdən ilk qaz axını demək Türkiyəyə çatmışdı. Və ondan bir neçə gün əvvəl də, bir neçə vaxt əvvəl də tarafın əsası qoyulmuşdu Azərbaycan. Bu, ətraf dövlətləri xüsusilə Rusiyanın ciddi narahat edən faktorlardan biridir. Enerji bloku patlayandan sonra Mingəçevirdə Azərenerjinin verdiyi bəyanat bu oldu. Biz Rusiya ilə əlaqələri daha da genişləndirəcəyik və enerji alınmasının səviyyəsini artıracağıq. O cümlədən bu günlərdə SOKAR'ın rəsmi nümayəndəsinin verdiyi bəyanata görə demək kanal Rusiya qazı üçün də əsas mənbələrdən Rusiya qazı kanal üçün əsas mənbələrdən biri ola bilər. Yəni artıq bu istiqamətdə olan bəyanatlar ona deməyə əsas verir ki, variantlardan biri də bu da heç də istisna olunur. Əsas variantlardan biri də Dövlət Komissiyasının iclasında prezidentin yanında keçirilən müşavirədə demək bütün səlahiyyətli qurumlarla yanaşı mütəxəssis kimi fizika akademiyanın, fizika institutunun direktoru da öz mövqeyini ifadə etdi. Orada bir fikir xüsusilə diqqətini cəlb etdi. Mən səbəbləri burada demək istəməzdim. İlkin gəldiyimiz nəticələri burada demək istəməzdim. Əgər baş prokuror, əgər prokuror Hallar naziri və komissiyanın sədri, baş nazirin birinci müavini, istər texniki səbəblər, istərsə də təhlükəsizlik tədbirləri ilə bağlı bütün irad və təklifləri bildirirsə, baş verən hadisədə Azərenerjinin günahlarını sadalayırsa, təhlükəsizlik qaydalarına əməl olunmaması ilə bağlı, hətta yeni ittifaqları ilə bağlı, beynəlxalq auditin keçirilməsi ilə bağlı təkliflərdən sürürsə, o hansı vaxt idi ki, fizika institutunun direktoru o faktorunda səsləndirə bilməz. Bu, təbii ki, versiyalardan biridir və bu versiyaların da əsasında bunun təxribat qənaətlərinin yaranmasına ciddi şəkildə əsaslar verir. Üçüncü variantlardan biri
Hükümet uzun yıllar investisi adı altında bu sahaya hiçbir vesayet, ciddi vesayet koymuyor. Koyulan vesayetlerin hamısı rüşvet ve korrupsiyon yoluyla mühendislendi. Ve neticede baş gelen hadisede iyi intikalları özünü gösterip ve televizyonların birinin bir bilmeyanlığına göre de 82. transformatörlerinden destek aldığını halbuki Azer Enerji'ye bu kadar vesayet koyulmuştu. Bu rüşvet ve kavramsallarına göre de köyüne avalanıp bakardık. Yeni şeraitte ve bu kadar avalanıp ve bu kadar enerji telavatçısının, istihbaratçısının olduğu bir müddette özüm getirmedi ve başladı. Lakin bütün bunların hamısına bakmayarak hükümet ciddi mensuliyet taşıyıp hükümetin alternatif mənbələri olmalıydı. Hükümet bu tipli meselelerde panikaya düşmemeliydi. 3-4 saat ərzində çok ciddi problemler yaşandı. Qatarda qalanlar, xəstəxanada, o cümlədən şəhərin üzrünün infrastrukturunda, hətta svetoforların işləməsi belə vs. çox ciddi problemlər, təhsilatı olduqca bərbat vəziyyətə düşdü. Hamısı çünki elektrik enerjisi ilə verilmir vs. Tüm bunların hamısı onu göstərir ki, hükümət bu cür ekstremal vəziyyətlərdə nəinki bərpa etmək və problemi idarə etmək, hətta düşdü vəziyyətdən çıxış yollarını aramaq üçün də ciddi nəticələrə bilir. Bu əsas səbəblərdən biri də Yunan hökumətləri, bu məsələdə belə hallarda hökumətlər adətən istefa edir. Azər Enerjinin sədrində komissiya üzvü əlavə edib onun öz günahlarını araşdırmaq kimi bir missiyası olmamalıdır ki, hökumət komissiyasının üzvü olmamalıydı. Orada fərqli adamlar olmalıydı və hökumət komissiyası bunu obyektivə araşdırmalıydı. İman edirəm ki, hökumətin bu məsələdə araşdırma məsələsində yanaşmaları belə doğru deyil. Nəticələrində ciddi olacağına inanmıram və mən daha çox bu üç variant içərisində ikinci variant üzərində də həmrəm. Sadəcə hökumət bunu açıq dilə getirməyə, bəyanlamaya çəkin. Eynən Neft Akademiyasında baş verən terrorda Gürcistanın bir şəhərində Pomidor əkən, kartof əkən bir erməninin, güya Bakının ümumiyyətlə terror aktını təşkil etməkdə günahlandırıb, sonra da axırına çıxa bilməyib, ayrı adamlara ömürlük və hətta uzun müddətdə həbs cəzası verilməsini oxşayıb bu hadisədə. Orada da etiraf edilməmişdi, yeri gəlmişdi, qeyd edib ki, bu hadisə baş verən anda da Azərbaycanın Nabuka layihəsi ilə bağlı, ciddi danışıqları gedirdi və Nabukanın çıxışı ilə bağlı proseslər gözlənilirdi və o hadisədən sonra da bilirsiniz ki, Nabuka müəyyən məsələlərə ləqimlərə və s.